sən bu uşaqdakı fərasətə baxı, hamını aldadı bir, maladəs. Deməli, söhbət kimdən gedir? Prezidentin köməkçisi Anar Ələkbərovdan, Mehribanın yobru Anar Ələkbərovdan, Leyla Əliyevanın sevgilisi Anar Ələkbərovdan. Deməli, bu qəhbənin balası həftə 8, mən 9 neynir? Maşın sərgisi keçirdir, Avtomobil Federasiyasının prezidentidir. İndi sizə bir video təqdim edirəm. Baxın, rəylərdə də öz fikrinizi yazın. Görün ki, Azərbaycan xalqını necə loxlayırlar. Qazilər intihar edir, uşaq pulları verilmir. Amma bu qəhbənin malası Anar Ələkbərov həftə 8, mən 9 neynir? Maşın sərgisi keçirdir. Özdə harada xılan maşınlar var, gətirir. Göttərinə də pampers bağlayır, sırır Azərbaycan xalqına. Büdcədən isə milyonlar silinir. Özünə kişi deyən adam belə söz deyər. Özünə kişi deyən adam bu qədər özünə alçaldar. Bunu belə heç eləyiblər.